Yaxşı ki varsan proqramı öz günündə, öz sahasında yenidən efirdədir. Bugün də fiziki məhdudiyyətli bir dostumuzu çəkib sizə göstərəcəyik. Anar İsmailov Qaraçıxırda yaşayır. Elə isə vaxtımızı çox uzatmadan yollanırıq Anargilə. Hal-hazırda biz gəldik, Anargilin mənzilinin önündəyik, qapını döyək. Görək, bizi kim qarşılayır? Salam aleyküm, necəsiz? Çox sağ olun. Siz Anarsız? Bəli, bəli. Elə, bizi ev sahibi qarşılayıbdır. Keçə bilərik də? Bəli, bəli, buyurun. Xoş gəlmişsiniz bir daha. Çox sağ olun. Bəli, hal-hazırda gəlmişik. Biz Anargilin mənzilindəyik. Elə Anar o qədər maraqlı insandır ki, mənim üçün də, elə bizi izləyən tamaşaçılar üçün də Anar gəl elə özündən eşidək. Özü bizə özünü tanıtsa daha yaxşı olar. Anar, necəsən, nə var, nə yox, nə inirsən, nə işlə məşğulsa, özün haqqında bir kiçik də olsa bir məlumat ver, biz Anarı tanıyaq. Çox sağ olun. Xoş gəlmişsiniz bir daha. Mən Anar İsmailov, 24 yaşım var, yəni serebral ifliciyəm, yəni bədəndən aşağı ifliciyə diaqnozum o üzrədir. Yəni 24 yaşım var, özüm birinci kurs tələbəsiyəm, qrafik dizayner üzrə. Şirkətlərin birində part-time olaraq çalışıram. Ondan da əlavə sahibkaram, yəni sahibkar. Yəni indi hal-hazırda HTML, CSS, Java üzrə proqramlaşdırma üzrə təhsil almışam. İndi qrafik dizayner üzrə də təkmilləşdirmək istəyirəm. Mən bildiyimə görə bu yaxınlarda sən ailə qurumusan, Allah sənə xoşbəxt eləsin. Hətta Allahın izni ilə bir körpəmiz də bu yaxınlarda dünyaya gələcək. Ailə qurduğun xanım qohumdur, yoxsa belə tanıdığın adamdır, yoxsa belə bir-bir bizi görüb hardansa sevmişsiniz? Yəni, tanıdığım adam ailəsidir. Tanıdığınız adam ailəsidir. Bəli, yəni belə qohum deyilik. Çətin olmadı? Xeyr, yəni insan bir-birinə öyrəşmək məsələsidir. İsmək məsələsidir. Əgər insan bir-birinə qarşı hörmət edirsə, bir-birinə xoş üz göstərirsə, xoş niyyətlə yaxınlaşırsa, vallahi heç bir problem yoxdur. Yəni, əsas xoşbəxtlik ilə odur. Nə fiziki məhdudiyyətlidir? Fiziki məhdudiyyət o deyil ki, mən həm məhdudiyyətliyəm, ancaq evdə oturmalıyam. Çalışmalısan, çabalanmalısan ki, bir gələcəyin üçün bir şey eləyə bilərsən, nəsə nailiyyət əldə eləyə bilərsən. Mən məhdudiyyətli insanlar tanıyıram ki, cəmiyyətə inteqrasiya eləyə bilmirlər. Onun da səbəbi odur ki, bizim əhalidən, yəni insanlardan çox şey asılıdır. Çünki bəzi insanlarımız, hətta mənə də qarşı olub ki, bəzi insanlarımız məhdudiyyətli bir insan görən kimi deyirlər, buna bax, bu belədir, buna kömək edək. Ancaq məhdudiyyətli insanlar kömək istəmir. Deyirlər ki, qoy, özümüz bacaraq bunu, özümüz eləməliyik. Çünki sizə belə bir misal çəkim, sizlə mən Neftçər metrosundayıq, Elmir metrosuna gedirik. Mən bir məhdudiyyətli kimi gedirəm, siz bir sağlam insan kimi gedirsiniz. Amma sizin beyninizdə bir sağlam insan kimi formalaşıb ki, mən bu məhdudiyyətli insana kömək eləməliyəm. Ancaq biz məhdudiyyətli insan olaraq o köməyi özümüz sizdən istəyə bilərik. Sizin gəlib bizə deməyinizə ehtiyac yoxdur. Yəni, biz özümüzü cəmiyyətə bildirməliyik ki, biz məhdudiyyətliyik, bəli, ancaq hər şeyi insanın üzərindədir. Özümüz bacarmalıyıq, özümüz əldə eləməliyik. Bilsən, Anar, mən əslində bizim proqramın bir
tərəfi də bilsən nədən ibarətdir? Biz insanları maarifləndirməyə çalışırıq ki, əslində fiziki məhdudiyyətli insanlar çəkərək onların deyəcəyi sözləri xalqa çatdıraraq. Zaman var idi ki, əslində bəlkə də sən deyən kimi düşünən insanlar toplumda çox idi. İndi hal-hazırda azdır. Bəli. Bilsən necədir? Kömək eləmək barəsində bizim xalq gözəl xalqdır. Bəli. Əslində niyyət olaraq yaxınlaşanda onlar başqa, yəni yaxşı bir niyyətlə yaxınlaşırlar. Elə məhdudiyyətli insanlar var ki, evdən çölə çıxmaq istəmirlər. Amma onlara çatdıra bilmək ki, bu mentalitet, bu düşüncə əvvəldə qaldı. Dünyada, Azərbaycan Respublikasında tam dəyişib. Yaxşıya doğru dəyişib. Üstünlüklər də çoxdur. Əlbəttə ki, adı şəhərimizin özündə, əslində bunu mənə hər dəfə çəkdiyim proqramlarda çəkdiyimiz dostlarımız mənə vurğulurlar ki, biz deyək, xahiş eləyirəm, avtomobil sürücülərindən, bu keçidlərdə, piyada keçidlərində, səkilərdə fiziki məhdudiyyətlər üçün yaradılan o yol ki var, cığra ki var, onun önündə avtomobil saxlamayan, onlara maniyyət törətməyin. Bu avtobusa da aiddir, fərqi yoxdur. Avtobus gəlir, misal üçün də belə deyim, o xəttə saxlayırsa, görsən ki, orada bir 5 dənə maşın saxlayıb, artıq orada əyləşən insan düşüb, rahat yolu ilə gedə bilmir. Kimdənsə artıq kömək istəyir. Bu, 50 arabasında olan insanlar bunun əziyyətini daha çox çəkirlər. Ona görə xahiş eləyirəm, hər proqramda da mən bunu vurğulayacam, çalışacam. Onların sözünü mən sizə çatdırıram ki, gəlin, bir-birimizə hörmət eləyən, əsasən də fiziki məhdudiyyətli insanları hörmət eləyən ki, 50 arabasından gedirsə artıq rahat şəkildə o gedə bilməyəcək. Biz orada avtomobili saxlayanda o rahat keçə bilməyəcək. Diqqət eləyək, sadəcə xırda bir diqqət eləməklə biz insanların üzündə təbəssüm yarada bilərik və onları sevindirə bilərik. Onların haqqıdır, amma gəl o haqqı onların əlindən almayalım. Anar, mən içəri girəndə sən dedin nənəm buradadır. Sən nənə ilə yaşayırsan, yoxsa ana, ata işdədir, yəni mənim məlumatım olmadı o üçün? Mən ailəmdən ayrı yaşayıram, yəni ailəmin evi ayrıdır, mənim evim ayrıdır, yəni anam, atamın, valideynlərim. Bura mən evlənəndə özüm tikmişəm, yəni daha doğrusu nənəmin evidir bura. Nənəm mənə verib, mənə tikinti eləyib, burada yaşamam başlamışam. Nənəm ki, rayondadırlar. Nənəm sağ olsun məni görməyə gəlib, mənim ailəmi görməyə gəlib. Bu gün də nənə bura qonaq gəlib. Bəli, bəli, qonaq gəlib. Yəni arada bir gəlir, mənə baş çəkir, sonra yenə gedir. Allah heç bir evi böyüksüz eləməsin, ağsaqqalsız ağbıçəksiz eləməsin. Mən istəyirəm ki, elə böyüklərimiz bizim başımızda durmaq elə bizə bəsdir. Nənəmizi də dəvət eləyək, bəlkə ondan da bizim öyrənəcəyimiz çox şeylər var. Gəlin nənəmizi dəvət edin, nənəmizdən bir söhbət edin. Nənə demiş ki, nənə belə olar da, nənəni dəvət edəndə artıq nə ilə gəlməlidir, çay ilə gəlməlidir. Neçə nəvəniz var? Mənim 3 nəvəm var. 3 nəvəm var? Bir dənə övladda 3 uşağı var, 2 doğulandı. Sizin bir övladınız var? Bir övladım var, oldu başına.
Üçüdə... Şükür, bax görsən bu günlər 3 dənə nəvə var. Sağ ol. Üç nəvə var başlandı. Bəs atalar Gürcüstanlıdır da, nənəsi, babası Gürcüstanda olur. Gürcüstanın Yelhancaq kəndində olurlar onlar. Hə. Gəlib gəlirsiniz də evin Gürcüstana gedib gəlmisiniz? Hə, bir dəfə getmişəm mən. Çoxdan getmişsən? Hə, o çoxdan getmişəm mən. Bu yaxınlarda eşitdim əməliyyat olmuşsan, hə, səhv eləmirəmsə, ayağından əməliyyat oldun. Ayaqlarım, yəni basanda əyri basırdım ayaqlarım. İndi əməliyyatın sayəsində biraz düzəlib. Yüngül də olsa düzəlib. Bu getdikcə düzələcək yoxsa elə belə olacaq? Yox, bizdəki xəstəlik beyindən asılıdır, beyindən gəlir də. Beyindəki beyincikdən əmələ gəlir. Beyindəki beyincik, yəni necə deyim, biz uşaq vaxtı formalaşmışıq belə yerməyə, beyindəki beyincik buna öyrəşib. Və beyindəki beyincik dəyişmək üçün həm küllü miqdarda biraz pul lazımdır, həm də ki, yəni 60%, 50% yəni zərər görə bilər bədənim, yəni ki, Allah eləməsin, nəsə olar. Yəni ona görə belə öyrəşmişəm, yəni əgər idmanla, əsas bizim müalicəmiz idmanlandır. İki dəfə, üç dəfə reabilitasiya mərkəzinə gedirəm, 14 günlük orada müalicə alıram. Burada hər bir həkimə də təşəkkür edirəm öz adıma ki, yəni, əsasda Mərdəkan reabilitasiya mərkəzinə təşəkkürlərimi bildirirəm ki, orada mənə çox yaxşı müalicə olundum. Çünki mən əməliyyatdan əvvəl heç yeriyə bilmirdim, yəni kastillə də yeriyə bilmirdim. Orada getdim, 14 günlük müalicəm əsasında oradan yeri-yeri qayıtdım. Yəni, tuta da olsa yeri-yeri qayıtdım. Yəni, müalicələrin mənə xeyri çoxdur. Hədə. Bəs ilk övladsan, böyüksən sən, ortanca. Yox, ortanca. Səndən böyük qardaşım var, hə? Üç qardaşsınız da siz? Məndən baldası da var, böyüyü də var. Onlar burada yaşayır, yoxsa onlar Gürcüstanda yaşayır? Burada yaşayırlar, hamısı burada yaşayırlar. Yəni, ən balacanın neçə yaşı var? 18. 18 yaşı. Bəli. Maşallah, maşallah. Nənə, bəs zaman keçdi artıq bildiyiz ki, fiziki məhdudiyyətlik var. İndi bəlkə də ana, ata biraz daha fərqlidir, amma nənələr biraz daha fərqlidir. Nənən düşüncəsi nə oldu? Valla, mən 93-dən bunlarla qohum olmuşam. Onlar hələ məndən də üstündə onun atası, anası. Oğlanın atası, anası. Çox gözəl insandılar, çox yaxşı. Mən onlardan hələ öz adamlarına, öz ailəmizdən narahatım, onlardan narahat olmamışam. Onlar, elə bir ki, mənim övladım onlarla doğulub. Onların elə bir arvadın 4 uşağı var, 4 uşağına ən çox bunu istəyirlər, bunları istəyirlər. Yox, yaxşı ailədir, çox yaxşı qohumdurlar. Allah hamını var eləsin, onları da var eləsin. Qonağımız var. Mənə indi bizim prodüser dedi ki, artıq qonağımız gəlibdir. Bəli, həmin dediyim adam gəlib. Elə gəl onun özün görək. Özün görəndə bilirəm ki, üzümüzdə təbəssüm olacaqdır. Sözsüz ki. Çox aslanlar, ərlər görmüş, qoca dağlar qoca alsada. Etibarlı dağlar. Biz cəngavər, mərd oxullar, ümit yerimiz azadı. Aşıqarlı damlar.
Vüqar, necəsən? Sağ ol, əziz. Sən necəsən? Şükür, hər şey yaxşıdır. Vüqar mənim yaxın dostumdur, belə durumda. Nəsə tutuzdura bilirim, əl adam. Vüqar mənim yaxın dostumdur. Vüqar, çox tərifləməyəcəm. Yox, gedək orada əyləşək ki, boy fərqimiz bərabərləşsin, ondan sonra söhbət etsək daha yaxşı olar. Gəl. Vüqar, nə var, nə yox? Nə inirsən, nə iş görsən? Sağ ol, sağ ol, sən necəsən? Xoş gördük. Gözəl insanların evində də burada görüşdük. Başqa vaxt görüşürük, oturuq, hadisa, dərdləşirik. Amma burada görüşmək də var imiş və çox xoşdur. Bariton Vüqar. Elədir. Mikrofon bu cür səsləri sevir. Oxumağı öz yerində. Amma elə bunun üzün görməyib, səsin eşitsə daha yaxşı ol. Sözsüz ki, bir zarafatdır. Vüqar, çox sağ ol ki, gəldin. Bizim dostumuz, əslində biz getdiyimiz evlərdə, ailələrdə hər zaman bir müğənni dostumuzu istəyirlər və yaxud da aktyor, aparıcı, fərqi yoxdur da, tanınmış simaları istəyirlər. Elə insan olur ki, bu həftə gələ bilmir, bəlkə də gələn həftə gəlir. Elə insanlar da var ki, çox təəssüf ki, mən hər zaman demişəm, o insanlarda mən deyəcəm. Bundan sonra o gəlməyən adamlar ki, var, hətta adım belə çəkəcəm. Çünki biz gedib fiziki məhdudiyyətli insanları sevindirməliyik. Biz ümumiyyətlə bir-birimizə dəstək durmalıyıq. Sağ ol ki, elə sənə deyilən kimi də, indi bizim dostluğumuzu qoyuruq bir kənara. Amma sənin bir ürəyin var, bir gözəl ürəyin var və o ürəyevin için mən bildiyim üçün elə biz deyəndə ki, belə bir proqramdır. Vüqar dəvət eləmək bizim prodüserlər danışanda. İnan Allah, heç mən zəhv vurmamışdım. Bizim prodüserlər zəhvmiş. Dedim, bəlkə də şey ola bilər ki, məndən keçə bilməz. Yo, amma elə qoy, əlaqə saxlasınlar. Mənə deyir ki, bəs filan verilişə, filan, yəni, fiziki məhdudiyyəti olan insanlara. Dedim, məmnuniyyətlə sevirsəm. Dedim, verilişi kim aparır? Dedi, Coşqun Güləş, dedim, Coşqun elə mənə dostumdur da, o nə əcəbdir, dedə də, yəni o deməyibdir, dedim, heç bir problem yoxdur. Əgər mən hər hansısa bir, belə deyim də, az da olsa, cüzi də olsa, nəsə qardaşımıza dəstəklə bağlı, nəsə mənim bu eləyə bilsəm, əlimdən nəsə gəlsə, nə xoşbəxt mənə, yəni əgər mənim də burada bir qatqım olacaqdırsa, nəsə bir... mənim də nəsə eləyə biləcəyim bir şey varsa, məmnuniyyətlə sevə-sevə, sən demiş, biz ümumiyyətlə xalq olaraq, millət olaraq bir-birimizə həmişə dəstək çıxmışıq, dəstək olmuşuq və olmalıyıq da. İndi bir balaca ara verdik, proqramımız öz axarı ilə birazdan davam edəcək. Bizim nənəmiz əslən Qubadlıdandır. Biz 44 günlük müharibədən danışdıq. Həmin o 44 günlük müharibədə mənim qardaşım da öndə gedən insanlardan biri idi. Hətta mən onu, belə deyim də, efirlərdən gördüm, sosial şəbəkələrdən gördüm ki, artıq Vüqar gedibdir, döyüş bölgəsindədir və döyüşməyə başlayıbdır. Qubadlıda da buyurmuşum. Vüqar, mən həqiqətən səndən fəxr edirəm, mərd insansan, elə 44 günlük müharibədə də sən o ürəyin sahibi idin ki, getdin, yazıldın, könüllü olaraq getdin ora. Sənin kimi qardaşların, sənin kimi dostların qarşısında biz baş əyirik həqiqətən. Böyük insansız, böyük ürəkli insansız, şəhidlərimizin qarşısında baş əyirik. Allah onlara rəhmət eləsin. Biz bir xalq olaraq, təkrar eləmək istəyirəm, biz birləşdik, elə xalq olaraq bütün dünyaya göstərdik ki, biz necə bir xalqa. Həsrətin dözülməz dərdiydi mənə, hicranın qışdan da sərtiydi mənə. Harda dara düşdüm, adın bəs idi, ünvanın adın tək mərdiydi mənə.
sənin sən laçın Şükür ki yenidən mənim sən laçın Dağlar yurdum yuvam çənim sən laçın Şükür ki yenidən mənim sən laçın Nənə Burada hal-hazırda harda yaşayırsınız, nə işdən məşğulsunuz? Yəqin ki yoldaşınız sağdır da sizlə bərabər. Yoldaşımız rayonda rəhmətə gedib. Biz Allah keçən nağdısamsın rəhmət. Özümüz Mehtabadda yaşayırıq. Tək yaşayırsınız orada? Hə, dövlət mənə tək ev verib. Allah kömək olsun dövlətimizə. Tək ev verib. Çətin deyil tək yaşamaq. Çətin deyil tək yaşamaq. Yox. Niyə istəyətindir? Allahın uşaqlar yanındadır, qardaşım, balalardır, qardaşım. Hə, onda qohum-əqraba vardır yanımızda? Var, yanımızda var, hə, qardaşım deyək. Onları iki otaqlı verir, mabir otaqlı. O otaqların arasını açmışıq, elə bir qapıdan gecəyirək, elə bir yerdə qalırıq. Bəs bu nəvəzini elə birini götürərdiniz yanınıza və yaxud da siz, deyək, maşallah, gözəl ev tikibdir, elə sizlə bərabər. Mənə elə gəlir ki, Ağbirsəklə bir yerdə olmaq, Ağsaqqalla bir yerdə olmaq, indi valideynlər, hə, ola bilər ki, orada yaşayır, amma bərabər şəkildə olmaq daha gözəl olmazmı? Valideynlər Azərbaycanda yaşayır. Onlar da Azərbaycanda yaşayır. Mənim nənəm ki, Gürcüstandadırlar. Hə, nənəngil, baba nənəngil, Gürcüstan. Ata tərəfdən baba nənəngil, Gürcüstan. Bizim valideynlərim evimlə mənim evim arasında 2 məhəllə fərq var. Onlar da burada var. Hə, burada yaxındadır. Bəli, yaxın yaşadır. Burada yaxındadır. Yəni, bir əlləri mənim üstündədir, böyüklərim. Nə gözəl, nə gözəl. Əsas odur ki, yəni yaxındırlar, yan yörədə... Atası buradadır. Oğlanın atası anası Gürcüstanda yaşayır, Ağcaq kəndində orada olurlar. Özləri buradadırlar. Ataları var, anaları var. Mən də gəlirəm, hərdən yoxluyuram, gedirəm. Allah hamını qorusun, biz də içində başına dönüm. İndi biz hal-hazırda elə buradan yollanırıq birbaşa Aproklinikasına. Aproklinikasında ümum bir müayinədən keçdikdən sonra elə Bakımızın gözəl mənzərəli parklarının birində elə gəzintimiz, söhbətimiz davam edəcək. Getdik Aproya. Şöhrətin şanım mənim, vətənin canım mənim, gözəlliklər məskənim. Azərbaycanım mənim, gözəlliklər məskənim, Azərbaycanım mənim. Bəli, hal-hazırda Aproklinikasına gəlmişik, Aproklinikasının önündəyik, bizə yaradılan şəraitdən elə yaxşı mənada istifadə edəcəyik, müayinədən keçəcəyik. Keçək içəri, buyurun. Xoş gəlirsən, Vüqar müəllim, buyurun. Gəl, anad, gəl, gəl. Mən burada kimləri görürəm, kimləri görürəm. Doktor Necəsiz, nə var, nə yox? Bəli, biz gəldik Aproklinikasında, bütün müayinələrdən keçdik. İndi isə elə hava da gözəldir. Deyirəm, Vüqar, gedək. Bu gözəl parklarımız var da. Onu birinə bir gəzinti eləyək, elə proqramımızı da orada bitirərik. Nə deyirsən? La bəyəlləf, gözəl fikirdir. Elə isə yolçu yoluna gərək. Yoluna gərək. Getdik. Gözümdə məndən başqa heç bir kəsi görməyək. Vəfalı sevdasından heç bir vaxtı dönməyək. Mənə sevdirsin özün, ürəyimdə ölməyək. O qədər sevəm onu, damarımda qanım ola. O mənim canım ola, dərdimə dərmanım ola. Vəfasız olmayaq o, vəfalı cananım ola. Bəli, gözəl məkanların birindəyik, elə gəldi, hava da gözəldir həqiqətən və belə gözəl insanların əhatəsində kefində kök oldusa nə xoş bizə. Necədir ümumiyyətcə vəziyyət? Proqramın gedişatı necədir, Vüqar? Xoşuma gəlir. Yaxşı, əla. Sən
sən varsan da, pozitivsən, insana o enerjini ötürə bilirsən, deməli hər şey yaxşıdır. Onda gəlin, elə biraz gəzə-gəzə söhbət eləyək. Sən nə inirsən, Anar? Nətərdir vəziyyət? Yaxşı. Mənim diaqnozumda beyindən asılıdır, yəni belə deyim də, əməliyyat. Yəni, beyindən əmələ gəlir də, məndə həm nevrolojidir, həm də belə. Yəni, amma Azərbaycanda kəsikir müalicəsi yoxdur, mən biləli. Xarici ölkələrdə var. İndi xarici ölkələrdə... Araşdırmısan da yəqin ki? Bəli, İsraildə var. İsrail, bəli, Almanyada olur. Almanyada var. Əzizin sən var ama Sənə qurban olaram Yara vurma yarama Ədalı yar Miskinli yar Onu burat bana gəl Olur mu yar İki sevdan çəkəndən Cəza sular Ayaman İki sevdan çəkəndən Cəza sular Vüqar, hər şey əladır, gözəldir, superdir. Bəlkə deyirəm, bizim üçün xırda bir zümzümə eləyəsən. Bariton Vüqar ola, ondan nəyəsə xarş eləməyəsən ki, oxumaya bizim üçün. Hə, Vüqar, nə deyirsən? Uzaq-uzaq ellərdə adım varım, vanım var. Dastanlara sığmayan şöhrətim var, şanım var. Ay qəhrəmanlar içində neçə qəhrəmanım var. Qəhrəmanlar içində neçə qəhrəmanım var Cavan şirəm, babəkəm, nəbiyəm, Koroğluyam Ay balam, Azərbaycanoğluyam Azərbaycanoğluyam Cavan şirəm, babəkəm, nəbiyəm, Koroğluyam Azərbaycan oğluyam, mən yurdumun oğluyam. Bravo! Əla, əla. İlk dəfədir ki, həm qonağımız, həm mən, həm də Vüqar. Yəni, üçümüz də birlikdə oxuduq, Azər də kameranın arxasında oxuyurdu. Əla, super! Yadıma düşdü bir anlıq Sənli günlərim, otağım zülmət qaranlıq Sənsiz neyləyim, düşünücə hər an sənin Olur gözlərin, günahlar mənim dirin al Yanır ürəyim, yadıma düşdü bir anlıq Sənli günlərim, otağım zülmət qaranlıq Sənsiz neyləyim, düşünücə hər an sənin Olur gözlərin, günahlar mənim dirin al Yanır ürəyim, bilirəm sən də məni Yada salırsan indi Sənsiz keçən hər günüm Elə bir aydın Ayrılıq elə dərddir Gəlişi lan qəfildir Özələk bu həsrətə Yaşamaqda bir şəhdiyə Çox gözəl təşəbbüsdür Həqiqətən hər dəfə, hər verilişdə bir fiziki məhdudiyyətli bir dostumuzu, bir insanı çəkirsiniz və göstərirsiniz ki cəmiyyətdə, yəni o demək ki ilgi var həmin o insanlara böyük bir ilgi var, böyük bir sevgi var bir bağlılıq var yaxşı ki var belə bir gözəl verilir, çox sağ ol deyirəm sənə. Adı da yaxşı ki varsan. Bəli, yaxşı ki varsan çox sağ ol, yəni həqiqətən ümumiyyətlə biganə olmaq yaxşı bir şey deyil. Cəmiyyət olaraq biz hər bir vətəndaşımızla, hər bir problemi olan, hər hansısa bir fiziki məhdudiyyəti olan bir insanımıza sahib çıxmaq, ona dəstək olmaq ən azından mənəvi dəstəyin özü də çox böyük bir dəstəkdir. Yaxşı ki, varsınız. Çox sağ olun, Vüqar, minnətdarım bu gözəl sözlər üçün. Mən qısa da olsa sponsorlarımız haqqında məlumat vermək istəyirəm. Ondan sonra elə proqramımız yekunlaşacaq, sağollaşacaq. Bizdən ayrılmayın. Proqramımızın baş sponsoru Afro Klinikasıdır. Afro Klinikasının iki filialı, həm Bakı, həm Gəncə filialı fəaliyyət göstərir. Bu yaxınlarda Afro Hospitalda elə sizin istifadənizə veriləcək. Təşəkkürlər baş sponsorumuz Afro Klinikası. Və növbəti təşəkkürümüz Kristal Ticaret Mərkəzidir. Xaçmaz rayonunda yerləşir, Qusarçay kəndində. Gedə bilərsiniz Kristal Ticaret Mərkəzinə A-dan Z-yə özünüz üçün, ev tikmək üçün, ümumiyyətcə evin için doldurmaq üçün
Nə istəsəniz, yalnız Kristal Ticaret Mərkəzində. Və geyimim üçün Biləcəri qəsəbəsində yerləşən Societa Baku gedə bilərsiniz. Türkiyə brendidir. Birbaşa Türkiyədən gətirilib və münasib qiymətə siz də həm də alıb hissə-hissə ödəyə bilərsiniz. Təşəkkürlər, Societa Baku. Yavaş-yavaş gəldi, çatdıq proqramımızın sonuna doğru. Vüqar, Vüqar çox sağ ol, minnətdaram gəldin, bizimlə bərabər oldun. Anar, sən də çox sağ ol. Elə gəldi, həm səni şəxsi olaraq mən tanıdım, həm də elə Azərbaycan xalqı tanıdı. Proqramımız artıq yekunlaşır. Qısa da olsa elə sizin fikirlərinizi də alaq və proqramı yekunlaşdıraq. Çox mənəvi, çox böyük rahatlıq tapdım, həqiqətən. Təbii ki, heç nə eləməmişəm, sadəcə gəlmişik, yəni gəzmişik, yanında dəstək olmağa çalışmışıq, mənəvi dəstək olmağa çalışdım və ruhən, mənən çox böyük rahatlıq tapdım. Çox sağ ol, Vüqar, minnətdaram. Anar, sən nə isə demək istəyirdin ki, məsələ təşəkkür bildirmək istəyirdin? Bəli, mən hər birinizə minnətdarlığımı bildirirəm, ARB TV kollektivinə, başlısız olmaqla, Vüqar bəyə, çox sağ olun ki, fiziki məhdiyyətli insanları cəmiyyətin inteqrasiya etdirmək üçün nəsə bir fəaliyyət göstərirsiniz, nəsə bir, yəni, bizim çətinliyimizə kömək olursunuz. Yəni, tək məndən yox, yəni, o qədər fiziki məhdiyyətli insanlar var ki, bəlkə bu proqrama baxandan sonra bir xoş niyyətlə bir cəmiyyətdə inteqrasiya etmək üçün nəsə əldə etmək istəyəcəklər. Yəni, hər birinizə minnətdarlığımı bildirirəm. Deyirəm bu qədər kərvan keçər, canan gəlməzmi, yar gəlməzmi? Tənha bir dərvişə qəmxar gələr, dostum gözlənilən qatar gələr. O soyuq yerlərə bahar gələr, canan gəlməzmi, yar gəlməzmi? O soyuq yerlərə bahar gələr, canan gəlməzmi, yar gəlməzmi? Siz sağ olun. Siz var olun, siz yaxşı ki varsınız, siz olmasanız bizim bu proqram da olmaz. Əslində, bu proqrama dəfələrcə demişəm, bir daha da qeyd eləmək istəyirəm ki, mən təklif alandakı bu proqramın aparıcısı sən ol, inanın ki, sevə-sevə gəldim. Və bugün də heç də peşman deyiləm ki, nə yaxşı ki elə bu proqram var, nə yaxşı ki bu proqram sayəsində mən sizin kimi insanları tanıyıram. Var olun. Sağlam olun. Bizimlə əlaqə saxlamaq istəyən dostlarımız, fiziki məhdudiyyətli insanlar aşağıda yazılıbdır. Yaxşı ki, varsan Instagram səhifəsi. Orada da yaza bilərlər. Onlar da bizim proqramda iştirak eləyə bilərlər. Biz gedib onları çəkə bilərik. Əslində, belə axtarırıq, tapırıq. Amma özünüz də müraciət eləsəz, daha yaxşı olar. Proqramımızın sonuna doğru gəldik, çatdıq. Vüqar, çox sağ ol gəldin. Anar, çox sağ ol. Xoş oldu sizinlə bərabər olmaq. Elə sonda proqramın adı olaraq deyirik ki, yaxşı ki, varsınız.